Salam, bugün sizlərlə birinci qrupun sonuncu isbat sualı, yəni 9 bal verən sual necə yazılmalıdır ki, tam 9 bal almalısınız? Bu haqda danışacağım. Gəlin danışaq. Bizə deyir ki, üçbucağın, gəlin elə bu tərəfdə çəkək üçbucağı. A və B iki medianı, deməli median çəkilib. Ona görə A və B təpələrindən median çəkərəm. Median bilir ki, qarşı tərəfi yarı bölən xəttdir. B təpəsindən də bir dənə median çəkirəm. O da qarşı tərəfi yarı bölür. Deyir, bu medianlar perpendikulyardır, yəni 90 dərəcə. 90-ı fərqli göstərim ki, 90 dərəcədirsə. Biz də bilirik ki, bir bucaq 90-dırsa, qarşı bucağı da 90-dır, qonşusu da 90-dır. Yəni bu 4 dənə bucağın 4-ü də 90-dır. Deyir, üçüncü medianın uzunluğunun, buradan bir dənə üçüncü median çəkək, istəyirsiniz, yaşından çəkək. Bu üçüncü medianın uzunluğunun kök altda A kvadrat üstə gəl B kvadrat olduğunu izah edin. Yazaq. İzah edin, yox uşaqlar, birbaş isbat edin deyir. Bax, həllini belə yazırsınız. Buraya yazın C, özünüzdən adlandırın. Yazın ki, 2C bərabərdir. Kök altda A kvadrat üstə gəl B kvadrat olduğunu isbat edək. Aydındırmı? Uşaqlar, deyir, bunu isbat edin. Gedək. Biz bilirik ki, birinci etap, 3 dənə etapdan yazmalısınız ki, hamısına bal versinlər. Bəzən 4 etap da ola bilər. Çox nadirən 4 etap olur. Birinci etap medianlar kəsişəndə necə bölünür? 2/1 yazırsınız. Medianlar kəsişərkən 2/1. Tam cümləni tamamlamağa ehtiyac yoxdur. Əsas odur ki, istinad olsun və yazasınız. Yazıram 2K, K. O biri medianda kəsişəndə 2T, T. Aha, deyirdi ki, uşaqlar, A təpəsindən çəkilən median A-dır. Baxın, deyir, medianın birinin uzunluğu A-dır. Yazıram ki, onda 2K, istəyirsiniz sol tərəfdə yazın. Bax, uşaqlar, buradan çəkilən mediana A deyib. Mən də yazıram ki, 2K üstə gəl K A-ya bərabərdirsə, onda 3 dənə K A-dırsa, K-nın biri neçədir? A/3-dür. Diqqətli olun, görüm. K-nın biri A/3-dürsə, 2 dənə K, 2 dənə A/3-dür. Aydındırmı? Yəni, uşaqlar, biz K ilə 2K-nı silib artıq yerinə A şəklində yaza bilərik. Bax, sildik, yerinə yazırıq. Buraya yazırıq A/3, buraya yazırıq 2A/3. Aydındırmı? Bir də deyir ki, B təpəsindən çəkilən median. Biz nə yazmışıq? 2T ilə T. Deyir ki, onun uzunluğu B-dir. 3 dənə T B-yə bərabərdirsə, onda T-nin biri nəyə bərabərdir? B/3-ə. Bəs 2 dənə T nəyə bərabərdir? 2 dənə B/3-ə. T-ləri də silib yerinə B ilə yazırıq. Çünki bizə şərtdə B ilə verib axı. Bildiniz uşaqlar, necə bölündüyünü tapmaq üçün özümdən adlandırmışdım. K olaraq da, yəni. Bunu da tapdıq ki, buranı tapdıq B/3. Buranı tapdıq 2B/3. Buranın 90 dərəcə olduğunu unutmayaq. Çünki öz demiş ki, 90 dərəcə altında kəsişir medianlar. Uzaqdan baxırsınız. Baba, ancaq bu üçbucağa baxacağıq. Düz bucaqlı üçbucaqdırmı? Beyninizə bütün düz bucaqlı üçbucaqla bağlı nə gəlirsə onu yazırsınız. Yazırsınız ikinci. Düz bucaqlı üçbucaqdan onun hansı qayda olur? Pifaqor teoremi. Pifaqora görə uşaqlar, katetlərin kvadratı hipotenuzun kvadratı deyil. Göylə göstərəcəm ki, görəsiniz. Bax, bir katetin kvadratı, o biri katetin kvadratı, hipotenuzun kvadratı. Yazıram 2A/3-ün kvadratı üstə gəl 2B/3-ün kvadratı bərabərdir 2 dənə C-nin kvadratına. Uşaqlar, bizə deyir ki, bunu isbat edin. Ona görə gəlin C-ni bu tərəfə yazaq. Bildiniz nə? Yəni, bərabərin yerini dəyişək. Yazaq ki, 2C-nin kvadratı nəyə bərabərdir? Gəlin, səliqəli yazım. Bunu sola yazıram. Bu biri tərəfləri sağa yazıram. 2-nin kvadratı 4, C-nin kvadratı C kvadrat, yenə 2-nin kvadratı 4, A-nın kvadratı A kvadrat, 3-ün kvadratı 9, 2-nin kvadratı 4, B kvadrat, 3-ün kvadratı 9. Baxın, uşaqlar. Hər tərəfi riyaziyyatda ixtisar varsa ixtisar edin. İxtisar. Burada yazın, böl 4. Yəni, donu açsın. Yəni, bilməlisiniz ki, niyə 4-ə böldük? Hər tərəfi, göylə göstərəcəm, 4-ə bölürük. Nə qalır? C kvadrat bərabərdir A kvadrat böl 9 üstə gəl B kvadrat böl 9. Aydındırmı?
Hə, medianın bütün uzunluğunu istəyir, bildim, anladım. Hə, uşaqlar, aldıqca bu c kvadrat budur. Onda c-ni tapanda hər tərəfdən kök almırdıq. Bizə c lazımdır da, baxın c-lər yazmışıq. C-ni tapanda hər tərəfdən kök alıram, soldan da, sağdan da kök alıram. Alınır kök altında a kvadrat bölü 9 üstə gəlsin kök altında. İstəyirəm ki 9-u çıxarım. Gəlin 9-u çıxarım. Məncə başa düşəsiniz. Baxın 9-da 1-i önə çıxaranda a kvadrat üstə gəl b kvadrat qalır. Kök altda 9-da 1-dən nə çıxır? 3-də 1. Amma a kvadrat üstə gəl b kvadrat içəridə qalır. Aydındırmı? Biz də belə bir qayda demişdik. Sol tərəfdə göstərirəm göylə. Biz bu hissəsini hesabladıq. Düz bucaqlı üç bucaqda. Düz bucaqlı üç bucaqda üçlü qızıl qayda var idi. Demişdik, median elə özü böldüyü iki hissəyə bərabər olmur. Baxın, nə demək istədiyimi burada geniş şəkildə göstərim. Biz demişdik, düz bucaqlı üç bucaqda median axı özü tərəfi də yarı bölür. Özü də tərəfin yarısına bərabərdir. Yəni bu üç hissə bir-birinə bərabər olur. Bildiniz nə demək istəyirəm? 3 bərabər. Üçü də bir-birinə bərabər olur. Sırf düz bucaqlı üç bucaqda median olanda. İndi uşaqlar onu demək istəyirəm ki, buralar C-C-dirsə, burada C-dirmi? Bax, burada C-dir. Medianlar da 2 bölü 1 nisbətində bölünürsə, burada 2C-dirmi? Bax, 3-cü addımda bunu yazacaqdınız. Yazacaqdınız ki, gəlin bir dənə də vərəq əlavə eləyək. Ha, uşaqlar, yazacaqdınız ki, 3-cü hissə. Yəni, bütün hissələri yazmalısınız ora. 2C bölü C. Sizdən axı 3-cü medianı bütöv istəyir. 3-cü median da bu mediandır. Hə, siz tapmışdıq ki, biz bayaq tapdıq ki, C bərabərdir 3-də 1 kök altda a kvadrat üstə gəl b kvadrat. Hə, amma indi bizdə bilirik ki, median 2C ilə C-nin cəmidir. Yazıram 2C üstə gəl C bərabərdir 3 dənə C. C-ni də tapmışam axı 3-də 1 kök altda a kvadrat üstə gəl b kvadratdır. Gətirib yerinə qoyuram. 3 ilə üstə 1 gedir, nə qalır? Kök altda a kvadrat üstə gəl b kvadrat. Həqiqətən də görürsünüz uşaqlar, medianı tapdıq ki, bizə deyildi bunu isbat edin. Medianı tapdıq ki, kök altda a kvadrat üstə gəl b kvadratdır. Yazırsınız isbat olundu. Amma yalnız və yalnız bu 3 ardıcıllıq verildiyi təqdirdə sizə 9 balı verəcəklər. Bildinizmi? Ən azından xırda şəkildə bu qədər geniş yazmaya da bilərsiniz. Əsas odur, mütləq qeyd eləməlisiniz ki, medianlar kəsişəndə göstərəcəm nəyi? Medianın kəsişməsinin 2 bölü 1 olmağını qeyd eləməlisiniz. Pifaqor teoreminə görə düz bucaqlı üç bucaqda C-ni tapmağını qeyd eləməlisiniz. Və orada 3 şey qaydasına baxın, median özü də şeyə bərabərdir. Böldüyü 2 hissəyə bərabərdir qeyd edib bu qaydadan isbatı tamamlamalısınız. Bildinizmi? 3 etapın 3-ünü də yazdığınız təqdirdə 9 balınız hazırdır. Uğurlar.